biz elə vaxt olur ki, gəlib dururuq burada, yəni torpağın yanında görürük ki, torpaq sürüşə-sürüşə gedir. Bu da bizim evlərə tərəf gedir və bizim evləri təhlükə qarşısına qoyur. Hal-hazırda burada 7 ailə evini tərk eləyib, həmin bu torpaq sürüşməsi nəticəsində və qalan insanlar da təhlükədən çox qorxur. Demək olar ki, 2 gün ərzində 1 metrə 90 santı fərq edib, təhlükə içində yaşayırlar bu dəqiqə. Demək olar ki, hər an evlər uça bilər.